lal olup kalıb heç nə demir, ağlı yerim. Atası da qışqırır ki, sən mənə şu vaxtında demir. Bir neçə gün əvvəl yayılan xəbərlərdə Xaçmazın Qusarçay kənd tam orta məktəbinin fiziki tərbiyə müəllimi 60 yaşlı Təbriz Arı Gözəlovun 8-ci sinif şagirdi olan qıza qarşı qeyri-etik davrandığı və bundan sonra məktəbin direktor əvəzi və sözgedən müəllimin işdən azad olunması əksini tapmışdı. Məktəblinin anası Nərgiz Zülfüqarova isə açıqlamasında bildirib ki, səslənən fikirlər həqiqəti əks etdirmir. Seçkilərdən qabağa olan söhbətdir. Mən martda eşitmişəm bu söhbəti, fevralda olmuşdu. Bu söhbətdir ki, yayılıb şahiyyə kimi. Xəbər eşitdim, şikayətlədim, sonra geri götürdüm. Uşaqla söhbətlədik, uşaq dedi ki, mənim xəbərim yoxdur, bu olan şeylər deyil. Uşaq çox əziyyət çəkir, bayra çıxa bilmir, utanır, məktəbə getmir. Utanır. Müəllim de çok yaxşı müəllimdir. Yaxşı müəllimdir. Bu müəllimin de təqsiri yoxdur. Haqsız yerə cəzasını çəkir. Təhsil şöbəsi dedi ki, gəlib de məktəb direktoru dedi ki, belə şey məktəbdə olmayıb deyir. Zərəri mənim üzərimə düşdü də. Uşağıma adı biabır oldu. Mənim adım biabır oldu. Qalanma da mənə də bədbəxt elədilər. Söhbətləri çıxa insanlara istəyirəm ki, mənim uşağıma adını hallandırmasınlar, mənim adımı hallandırmasınlar. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan bildirilib ki, Xaçmaz rayon polis şöbəsində bununla bağlı araşdırma aparılıb və səslənən iddialar öz əksini tapmayıb. Hadisə ilə bağlı saxlanılan yoxdur.